özünüzü təqdim edin, zəhmət olmasa. Quliyeva Nurəngiz. Mənim dədə-babadan qalmış bir kürdəxanada bağ sahəmiz var. Demək, biz haradasa 1916-cı ildən, baxın, bu arxiv sənədimizi çıxartmışıq. 1916-cı ildən məxsus bizim bağımız var. Dədə-babadan qalmış. 100 ildən çox tarixi olan bir bağdır. Hər ildə o bağı köçürük biz. Hər ildə istifadəmizə, bugünə kimi o torpağın vergisini də vaxtı-vaxtında ödürük. İndi deyiniyək ki, bizim əlimizdə küpçə yoxdur. O vaxt dədə-baba torpaqlarda heç küpçə olmuyub. Yəni, Azərbaycanda görün nə qədər sənədsiz ev var. Kimin əlindən alırlar o sənədsiz evləri? Heç kim. Saxta orda ellər düşür ortalığa. Baxın, bu ilin fevral ayında gedib görmüşük yerimizə saxta orda ellərlə. Küpçə vurulub. Bunu da eləyib dövlət reisi xidməti. Ərazi. Order hara məxsus? Order ilə çıxıb Bakı şəhər icra hakimiyyətinin orderləri. 94-ün orderləri. Mən sual verirəm, həmən orderlər necə gedib oturdurub Bakı şəhər icra hakimiyyətinin arxivinə? Necə gedib çıxır arxivə də bu saxta orderlərin kökü? Arxivlərə necə gedib çıxır? Kimin əlinə gedib çıxır? Mahlellərin mi deyim, kimlərsə? Bu saxta orderlər orada satılır. Yəni, çox adamların başına gəlib, hamısının bağı əlindən gedir, qış aylarında cəmatın yerinə, saxta orderlərlə, tək mən deyiləm, başınıza oyun gəlir. Bu da hamısı Əmlak Komitəsinin əlinə, Dövlət Reisi Xidmətinin əlinə. Müraciət eyləm, Kərəm müəllim, siz nəyə baxırsınız? Bizim Respublika Prezidentimizin, dövlət başçımızın gözəl bir sözü var ki, həmişə məmurlara deyir ki, cəmatı əhalini incitməyin. Yerli icra orqanları, icra başları öz məsuliyyətini dərk etməlidir. Dövlət siyasətini aparmalıdırlar. Dövlət siyasətimiz ondan ibarətdir ki, bizim dövlət siyasətimizin mərkəzində Azərbaycan vətəndaşıdır. Və hər şeyi biz Azərbaycan vətəndaşı üçün edirik. Söhbət ondan gedir ki, Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən normal rəftar edilməlidir. Təhqir edilməməlidir, incidilməməlidir. Belə hallar var? Var. Kim bunu edir? Dövlət məmurları. Kim incidə bilər vətəndaşı? Dövlət məmuru. Mən yenə də deyirəm, bütövlükdə, bölgələrdə icra nümayəndələrinin fəaliyyəti müsbətdir. Ancaq belə hallar da var. Buna yol vermək olmaz. Hər bir dövlət məmuru öz xalqına xidmət etməlidir. Bəs siz nəyə baxırsınız Kərəm müəllim? Siz o boyda bir vəzifədə oturdublar. Sizin qəbulunuza neçə dəfə çətinliklə düşə bilməmişəm, axır düşmüşəm. Çox sağ olun ki, göstəriş verdiniz, getdilər, baxdılar. Xeyri nə oldu? Bütün komitəni yığmışdınız siz həmin əraziyə. Bütün komitədə adam qalmamışdı, hamısı əraziyə deyildi. Və xeyirləri nə oldu? Heç nə, gəlib deyirlər ki, yer üst-üstə düşür. Sputnikdan vurduq, yer üst-üstə düşür. Mən sizə sual verirəm, Sputnikdan, kosmosdan baxanda torpağın üstündə bəyən nömrə yazılır. Nömrə ancaq bağlar qalsın xəritəsinə. Bax, bu xəritə ilə gəlib araşdırmalıydı. Bu xəritə ilə gəlmirlər, araşdırma getmir. Saxta orderlərlə kimin yerini istəyirlər o yeri otuzdurub, kimin ki sənədi yoxdur, saxta orderlərlə həmən yerləri nişan alıb, əhalinin əlindən alıb satırlar. Bu tək mən deyiləm, hamımızın başına bu iş gəlir. Harada müraciət edib bu işə baxmalı. Hətta bizdən Dövlət Reisi Xidməti bizim özümüzdən korrupsiyaya şikayət verir. Biz onlardan şikayət verməkdənsə bu saxta orderlər əsasında ki, bu cəmatın əlində makreylərin ya onun bunun əhalinin əlinə necə düşüb bu saxta orderlər. Biz onlara verilmək, onlar bizdə hədə qorxu gəlirlər ki, biz heç yanı şikayət eləməyik. Məhkəmələrə verirlər, məhkəmələrə də rəy verir Dövlət Reisi Xidməti, Əmlak Komitəsi məhkəmələrə rəy verir ki, yerlər üst-üstə düşür, qanuna müvafiqdir. Bu biz indi neyini yək, kimə deyək dərdimizi? Xanım, siz Kərəm müəllim qəbulunda olanda sual verdinizmi ki, saxta orderlərə yoxlanmamış, hansı əsasdan siz kupça vermişsiniz? Kərəm müəllimə sual da verdik, Kərəm müəllimə öz işçilərinə də sual verdik ki, gedin bunu araşdırın. Dövlət Reisi Xidməti deyir ki, vətəndaş bizə orderi təqdim edir, biz orderi araşdırmırıq, hansı yeri bizə təqdim edir, aparıq orada kadastrı vururuz. Belə çıxır ki, bu saxta orderləri kim istəsə, kimin yerinə istəsə, gəlib Dövlət Reisi Xidmətinə göstərib, orada kupça alıb gedəcək. Yəni, hesab edirsiniz ki, kupça, bu saxta orderləri verən bir dənə mafiya var da, yəni bunları satırlar. Yəqin ki, bunlar kimlərin əli ilə gəlib saxta orderlər, qoy onları araşdırsınlar, hüquq mühafizə orqanları, onları tapsınlar. Bir də dediniz ki, bundan sizdən başqa, başqalarına da, yəni olub da çox adamlara. İndi bir xanım da var ki, xanım siz özünüzü təqdim edin. Şükür olaraq elə istinafır qızı, bizim də Lənş bağları ərazisində qaynanamdan, qaynatamdan qalan 50 ildən çox, bəlkə 100 ilə yaxın istifadəmizdə olan bağ sahəmiz var. Bizim də bağ sahəmizə, biz orada yaşaya-yaşaya, evimiz ola-ola, hər şey, ağaclarımız, evimiz, hər şey, su, işıq, qaz, hər şey ola-ola. Elə bir 2015-ci ilin bir vaxt ayrılmışıq ki, bizdən xəbərsiz orada çıxarı çıxarılır.
2016-nın da bütün yayını biz orada istirahat eləmişik. Bundan xəbərimiz olmayıb. Biz getmişik əmlak komitəsinə müraciət eləyəndə ora üçün sənəd çıxartmağa, onda bilmişik ki, bizim yerimizə kupça çıxarılıb. Ondan sonra biz əmlak komitəsinə müraciət elədik. Kərəm müəllimin qabulunda oldum mən. Kərəm müəllimə yəni təqdim elədim ki, saxta orderlərə əsasən bizim yerimizə sənəd çıxarılıb. Bəs nə dedi Kərəm müəllim? Sual vermədi. Göstərir, bəli, mən sual verdim ki, necə olub bu saxta orderlərə əsasən mənim yerimə aid olmayan orderlərə əsasən tamamilə, yəni xəritəyə baxanda tamamilə görünür ki, o yerlərin mənim yerimlə heç bir əlaqəsi yoxdur. Kərəm müəllim göstəriş verdi öz əməkdaşlarına, 5 nəfər komissiya tərtib elədi, göndərdilər bizim bax sahəmizə. O, həmin adamlar da gəldilər, gördülər. Həmin mən dediklərim doğrudur, bizim evimiz var, biz orada yaşayırıq, dəmir qapılarımız var. Bəs nəticə nə oldu? Nəticə heç nə, nəticə heç nə. Mən sizə deyim ki, ondan sonra yenə də həmin şey... İşimiz məhkəmədədir. İşimiz məhkəmədədir. Məhkəmələrdən də sorğu göndərilir əmlak komitəsinə, oradan da rəy göndərirlər ki, hər şey qanuna uyğun yerinə yetirilib. Hikmət Mustafayev reyestr xidmətinin rəisi bəlkə 10 dənə məktub göndərib evə mənə ki, qanuna uyğundur, məhkəmələrə müraciət edin, ancaq məhkəmə həll eləyə bilər. Məhkəmə yaxud siz düzgün rəy göndərmirsiniz axı. Düzgün rəy göndərsəz, bu saxta orderləri bir araşdırın da. Bu saxta orderlərin heç birinin... Sizdə neçə saxta order var xanım? 10 dənə saxta order var. Hal-hazırda əlimdə bizim yerimizə vurulan orderlərlə siz də korrupsiyaya müraciət eləmişsiniz ki, bu saxta... Korrupsiyaya biz müraciət eləməmişik. Korrupsiyaya bizdən, Əmlak Komitəsi, BT-yə bizdən şikayət vermişdi korrupsiya idarəsini. Hansı əsasdan verib? Güya ki, bizə saxta, bələdiyə bizə saxta orderlər verib. Biz o saxta orderlərə əsasən o bağı girmişik. Ona görə bizi korrupsiyaya, biz onlardan şikayət eləməkdənsə, onlar bizdən şikayət eləmişlər korrupsiyaya. İndi siz kimlə müraciət edirsiniz? Yəni, qarşıdan da bax, prezident seçkiləri gəlir. Qarşıdan prezident seçkiləri gəlir. Biz dəstəkləyirik, İlham Əliyev dəstəkləyirik, prezident seçkilərində dəstəkləyirik və xahiş edirik Kərəm müəllimdən də. Kərəm müəllim, siz xahiş edirəm ki, prezidentin göstərişlərini yadınızdan çıxartmayasınız. Prezident hər iclasda, hər özünün çıxışlarında deyib ki, məmurlar vətəndaşların incitməsinlər, vətəndaşların mənafeyini müdafiə eləsinlər. Ancaq ki, təəssüf olsun ki, Əmlak Komitəsi saxtakarlıqlarla məşğuldur da, Kərəm müəllim, xahiş edirəm sizdən bu məsələni ciddi araşdırın. Çünki biz bilmirik kimə müraciət eləyək, dərdimizi kimə deyək və bundan bu yana biz kimə şikayət eləyək, kimə deyək dərdimizi bilmirik. Oldu xanım. Əmlak komitəsində deyim sizə ki, Kərəm müəllim elə bir komissiya təşkil eləmişdi ki, Əmlak komitəsində sizə deyim adam qalmamışdı, hamısı orada. Hətta özləri dedilər ki, Əmlak komitəsində bu gün heç bir işçi yoxdur. Hamımız gəlmişik bura. Neçə maşın işçi gəlmişdi. Elə yəni orada da bir torpağa baxış zamanı bələdiyyədən də dedilər ki, bəli, bu günə kimi orada elə bir komissiya təşkil olunmamış və nəticəsi nə oldu? Heç bağın içinə girib baxmaq istəmirlər. Uzaqdan baxıb çıxıb getmək güclə yalvarıb onları salmışam içəri. Əgər gəlmisinizsə, siz komissiya təşkil olunsa, gəlin bunu yerindəcə araşdırın, xüsusi araşdırın, özləri də Azər müəllim. Komitənin işçisidir. Gördü ki, bəli, doğrudan da yer tamamilə başqa-başqa yerlərdir. Dedi, hə, biz kupçanı ləğv elətdirərik, gör məhkəmələ kömək. Hamı mən inanmıram, heç bir nəticədə olmadı, heç bir akt da təqdim olmadı. Qonşular da orada gəldilər, dedilər, bu yer qularındır, biz qarşı tərəfi tanımırıq. Gündə göbələk kimi orada ilə biri gəlir, çıxır ortalığa ki, bu yer mənimdir, tez məhkəmə həll eləsin, mən o yeri satım geçsin. Bağ sahələrində, bəlkə də Bakı şəhərində də demək olar ki, bəlkə də bütün Azərbaycanda sənədsiz minlərlə, mindən də artıq yerlər var. Bu, onu hamısı bilir, Əmlak Komitəsi də, Kərəm müəllim özü də bilir sənədsiz yerlər. Bu, o demək deyir ki, mən orada yaşaya-yaşaya, mənim orada evim ola-ola. Bir nəfər gəlib deyir ki, hə, mənim burada çıxarışım var, sən buranı boşaltmalısan. Bu nə deməkdir? 25 ildən sonra. 25 il, 40 ildir, 50 ildir biz o yerlərdə istifadə, 25 ildən sonra, 25 ildir, hə, 50 ildən çoxdur ki, biz orada istifadə edirik. İndi bir nəfər gəlib əlində saxta orderlərdən gedib çıxarıb əmlak. Xanım, siz demək istəyir, bir də ki, qeyd edirsiniz ki, yəni sizin kimi belə çoxdur da bu order biznesindən məşğul. Çoxdur, çoxdur orada, bəli, bəli.
Hal-hazırda. Heç birini də Dövlət Əmlak Komitəsi yoxlamadan kupça verir. Verir, kupça verir. İndi bəziləri gücü, elələri var ki, gücü var, şikayət edib ora-bura. Ancaq nəticəsi yoxdur. Olsa nəticəsi yoxdur. Çıxarıb-çıxarılıb, hara şikayət ediriksə, orada da deyirlər ki, o yerə çıxarış var. Sənin sənədin var, yox. Onda dur qırağı, onu çıxar. Mən də deyirəm ki, yaxşı. Təsəvvür edin ki, oturmuşsunuz evinizin içində, neçə ildir də yaşayırsınız. Nəvələriniz, ailəviniz, oğlunuz, qızınız, hamısı yaşayırsınız, buradan istifadə edirsiniz. Sabah biri gəlir, deyir ki, mənim bura çıxarışım var, sən çıx buradan. Bu nə deməkdir? Bunları xahiş edirəm, hamısını nəzərə alsınlar. Bir o saxta orderlərlə, saxta orderlərlə torpağa gəlib dövlət reisi xidməti plan buranda, çirtoş buranda, yəni küpçə verəndə, bir kadastr planı vuranda bir iki dənə qonşunun qapısını döysün, soruşsun ki, bu bunundur yoxsa kimindir, bu yerin yiyəsi kimdir? Heç olsa bir reisir xidməti bir iki dənə qonşunun qapısını döysün də bu nə məsələdir? Heç kimdən özləri çox gözəl bilirlər ki, bu saxta orderlərdir. Ona görə də gecə maşın ışığında gəlib bizim yeri ölçüblər, biçiblər, qonşular da bunun şahidi olurlar. Ki gecə yarısı saat 12-də qış ayında maşın ışığında getirib oranı ölçüb qaçıblar. Yəni marağı nədir Dövlət Əmlak Komitəsinin gecə gəlməkdə? Mən bilmirəm, özləri bilərlər nədir. Yəqin nəsə bir maraqları var ki, belə edirlər də. Oldu xanım. Mənim əlimdə 20 dənə saxta order gətirmişəm mən. 20 saxta order gətirmişəm ki, da buralarda alver gedir. Xanım, başa düşmürəm. Xanım, bir dənə şey danışırsınız ki, sizin sənədinizi də çıxarılıb xərc edirəm. Sənəddən söhbət getmir. Mən 16-cı ilin arxiv sənədini gətirmişəm. Bu mənim dədə-baba mülkiyyətimdir. Sənədiniz var da? Bəli, bəli, bəli. Mülkiyyətim də 16-cı ildən miras pay torpağımdır. Sökülmüş də hesab olunur. Bura bizim miras pay torpaqlarımızdır. Bax, çağırım bütün qonşuları desin. Siz də qonşusunuz burada? Bəli. Buyurun, buyurun. Vətəndaşın sənədi barəsində məlumat verildi, rəhbəriyyə də qulaq asdı. Hə, vətəndaşın yeridir. Mən də onu deyim, xəritə ilə vətəndaşa heç kim burada tanımır. Jurnalistlər də qoy bunlar da çəksinlər. Gəlin qabağa yaxşı-yaxşı. Çəkin hamısını burada. 23 qabağa bax. Əvvəri biləsin, bunu hindi növçün gəlib çıxdı bu yoldaş. Xey, onu hansı qonşu çağırır? Bir dəqiq, zəhmət olmasa yerə baxmışsınız. Bura ümumi ərazi çək, camatı mən qonşu var çək. Bəli, bəli, gəlin. Necə yəni, camatı çək, ərazi çək. O ərazi çəkin. Çəkin, bəli, bu hamısını çəkəcək. Sizi çəkmirəm mən. Mən vətəndaşı çəkirəm, burada saxlamışam, narahat olmuyor. Əsas hamısı demərik bunu. Biz siz qonşusuz da burada. Yox, mən yiyəsiyəm bağı. Bu bağın yiyəsiz. Ev kimə, bu ərazi kimə məxsusdur? Bizə, dədə babamız. Dədə babam xanıma yoxsa sizə? Mənə xanım, mənim qızımdır. Sizin qızınız da, hə, sizə məxsusdur. Hə, lap yaxşı. Sən jurnalistlərdən bu gəlsin, jurnalistə çıxdı. Niyə? Sənin sənədin varsa, ağasına gəlsin. Mən çəkmirəm, saxlamışam. Hə, yəni təsdiq edirsiniz ki, bu ərazi bu. Mən təsdiq edirəm ki, bunlar anadan da burada olublar, bunun atasını da tanıyıram, babasını da tanıyıram, hamısını. Nə vaxt zəbt olunub təxmini bu ərazi? Bu zəbt olmağını heç mən görməmişəm. Mənim, siz də burada qonşusunuz bunlardan, bu ərazidə. Siz də təsdiq edirsiniz ki, bu ərazi bu bəyə, bu xanıma məxsusdur da. Bu varındır. Neçənci ildən təxmini bu ərazi? Köhnə atı-baba bağımızdır əl bizim. Yəni bu balacadır, bütün ata babamız ömür billah gedib elə bizə hara, ləxş bağlarına. Siz hansı idarələrdə olmuşsunuz? Nə vaxtdan mübarizə aparırsınız bununla bağlı? Bir ildir mübarizə aparırıq. Yəni 2017-ci ildə gəldik, gördük, bax, məftinlə bölünüb. 4 sot, 12 sotdan bölünüb. Qonşu çıxıb görüb ki, maşın ışığında bölürlər. Qonşu çıxıb, bunlar qaçıblar. Səhərsi günü gəlib kadastr planı oturdublar burada. Deyib ki, hasarı yalandan deyib, mən çəkmişəm. Ustam da gəlib məhkəməyə, hər kəs gəlir yalandan deyib ki, hasarı mən çəkmişəm. Burada az öncə bələdiyyə dedi ki, bu yeri biz vermişik ki, o zaman vergi yığmaqdan ötürü də. Bəli, bəli, bizə bələdiyyə yer vermiyib. Yəni, bələdiyyə bu sənədi verib ki, sənədi verib ki, çək bunu da, çək bu maşını da. Çəkmişəm. Hamısı da bələdiyyə sənəd verir ki, bizə cəlb eləyib, vergiyə cəlb eləyib. Bələdiyyə bizə yer vermir. Bu bizim 16-cı ilin sənədidir. 16-cı ildən bəri dədə-babalarımız bu yerdə yaşayır. Arxiv sənədi 1916-cı ilin. Pay miras torpaqları. Siz bununla bağlı hansı idarələrdə? Dövlət orqanı. Bütün idarələrində, dövlət orqanlarında. Kərəm Mərmin qəbulunda 2-3 dəfə olmuşam. Nə deyib ki, Kərəm? Tapşırıq verdi ki, gedin bunu ciddi aydınlaşdın, araşdırmırlar. Bugün gəldilər, heç bir araşdırma olmadı. Qanı elədi siz olayında? Qanı eləmədi, xeyr. Ona görə ki, deyir ki, onun yeri o tərəfə düşür. Əslində o saxta orderdi. Belə saxta orderlər, baxın, mənim sumkamda çoxdur. Göstərim sizə. Ver mənə. Bu
bələdiyyə nümayəndəsi gəlir, məhkəmədə başqa söz danışır, xeyrimi danışır. Burada gəlir, mənim ziyanıma danışır. Ona görə ki, bu saxta orderlər, hamısı həmən insanların, baxın, gör neçə dənə əlimdə saxta orderlər. Saxta orderləri kim verir bu vətəndaşlara? Hətta orderlərin nömrələri də yoxdur, baxın. Hansı idarə? Şəhər İcra Hakimiyyəti. Orderlərin nömrələri də yoxdur. Bunlardan çoxdur əhali, hamısı. 20-30 dənə belə saxta orderlər əldə eləmişik biz, baxın. Hamısını Bakı Şəhər İcra Hakimiyyəti verir. Bakı Şəhər İcra Hakimiyyətinin adı gedir burada. Aparla bunu BT-yə gəlib kimin yerini istəyirlər, hansı yerdən xoşları gəlir, BT-yə 30-durur. Yəni BT araşdırmamış olar. Araşdırmamış, heç bir qonşunun qapısını döyməmiş ki, bura kimin yeridir, gətirib 30-dururlar cəmaatın torpaqları. Məhkəmələri də biz bacarmırıq. Məhkəmələrlə biz güc gələ bilmirik. Kərəm müəllim sizə şəxsən nə dedi? Kərəm müəllim komissiya təşkil elədi ki, gəlsinlər, ciddi araşdırsınlar, onun yeri hara düşür. Hə, bizə də şey tuturlar ki, irad tuturlar ki, sizin bağlar adasının sənədi yoxdur. İndi yoxdur, yoxdur. Azərbaycanda nə qədər sənədsiz ev var? Hamısı yaşı kimin yerinə 30-dururlar, saxta ordeyinə küpçə çıxardırlar, sonra bugünə qoyurlar. Nəyini edəcəksiniz? Bundan sonra siz mən bilmirəm, hal-hazırda iş məhkəmədədir. Bunlar da söz verdilər ki, vətəndaşın yerini tapacaq, amma mən yenə bunlara inanmıram. Bunlar sırf yalan danışırlar. Bunlar başqa cür. Yəni, Əmlak Komitəsinin sədrinə bunlar həmişə yalan ifadə verib gedirlər. Hansı idarə idi o yalan ifadələri verən deyilsə Əmlak Komitəsinə? BT-yə səhv eləmir. Ona görə ki, bu BT-nin əməlləridir, BT-nin işləri. BT heç bir qonşunun qapısını gəlib, gördünüz bütün qonşularımız danışırlar ki, o şəxsi heç kim burada tanımır. O şəxsi və kimin də adına özəlləşdirilir, saxta ordu ilə, hamısı Qarabağ əlillərinin adına özəlləşdirir ki, biz bata bilməyək. 1940 babam 1941-45 müharibəsinin iştirakçısı olub. Elə şey olarmı? Yəni bacarmırıq, güc gələ bilmirik, cəmaatın bağları gedir əldən. Ölkə başçısından, prezidentdən, yəni adiyyatı qurumlardan nə tələb edirsiniz bundan bağlı? Mən tələb edirəm, xahiş edirəm, bu işə ciddi yanaşsınlar. Torpaqlar əldən gedir, bizim bağ torpağımız əldən gedir. Güc gələ bilmirik, biz məhkəmələrə güc gələ bilmirik.